Salam, hər vaxtınız xeyir dostlar. Bugün sizlərlə Brawl Stars oynayırıq və oyunda gizemli karakter və mənim ən sevdiyim karakterlərdən biri olan Squeak'ı açırıq. Bu bizim digər hesabımızdır və başlayaq Squeak'ı açmağa. Hal-hazırda bizim 1885 kredimiz var və 1915 kredi qalıb. Onun üçün bir Brawl Pass'a baxaq. Burada 100 kredimiz var. Onu bir götürək. Ya Allah, getdik və götürdük. Və möhtəşəm Squeak'imiz açıldı. Gizemli savaşçıdır, alan kontroldür və Squeak'in hətta sizə deyim ki, aksesuarı çox möhtəşəmdir. Bunu bir yoxlayarıq biz hesablaşmada. Və xeyirli olsun, Squeak'imiz açıldı və yeni əfsanəvi karakteri seçək. Crow, Leon. Mən Leon'u seçərəm, çünki Leon daha çox işə yarayır. Çünki aşamalıda Leon bir də görürsünüz ki, həm sızlaq bölgədə, həm knockoutda bir çox şey həll edildiyinə görə Leon möhtəşəm karakterlərdən biridir və Leon'u seçək. Bunun da videosunu sizlə çəkəcəyik. Və Squeak'imizi seçək. Mənim digər hesabımda Squeak mindir. Bu hesabda da min eləyəcəyik. Əgər bu videoya bir 45-50 bəyəni gəlsə, Squeak'i minə doğru kasacağıq. Və Squeak'i biraz yüksəldək. Və bəli, 4 səviyyələri kifayətdir. Və Squeak'i seçək. Oyuna başladıq. Bu arada botlar falan düşür, amma yəni sizə deyim ki, 700-dən yuxarı, 1000 kupaya falan yaxşı maslar olur və onları sizlə paylaşacağıq. Əgər istəyirsə canlı yayında da kupa kasmağı, yəni qoşa bilərik, sizlərlə birlikdə kasa bilərik və ikilik. Birinci 6000'lik kutunu götürək. Burada kabel üstü. Squeak'in möhtəşəm xasiyyətlərindən biri oldu ki, yəni bombanı qoyur, yəni rəqib qaçsa belə heç bir şey eləyə bilməz də, yəni o dərəcədə. Və burada setu var. Zaten bir dənə Squeak var. Biz də yanına kömək elədik. Zaten birinci yer çox easy. Yəni çox asan olur. Qazanma animasyonu bu cürdür və gördüyünüz kimi çox şirin karakterdir. Həm də çox fərqli karakterdir. Yəni sizə deyim ki, bir divara qoyanda belə divarın o bir tərəfinə gedə bilir və ya əgər düşmənin qalxanı varsa, onun üzərinə qoyursa, qalxan gedənə qədər o bomba partlayır və o Squeak'in bombasından hasar alır. Və bunun aksesuarı həqiqətən çox güclüdür. 50% uzaq mənzilə atır, yəni sanki bir Piper'dır və 13 saniyəyə, 11 saniyəyə əvvəlki vəziyyətinə qayıdır. Yəni çox güclü karakterdir deyərəm. Çoxuna çətin gələ bilər, amma gərək Squeak'lə də oynamağı biləsən. Çünki əsl oyuncusansa, məncə hər bir karakterini oynamağı bacarmalısan. Və yükümüzü götürək. Bunlar bot olduğu üçün hamısı avtomatik sıxır. Və burada Penny'ni öldürək. Belə ölərsən Penny, getdik. Nə qədər takım qaldı? 3 dənə takım qaldı və burada Nita gəlir. Nita Squeak kesinə bir şey eləyənməz. Çünki yəni Squeak elə belə karakter deyil ki, yəni onu öldürsün. Və bir dənə Jin qaldı. Bir də burada Daryl var. Daryl, gəl bura, gəl bura. Yəni məndən qaça bilməzsən sən. Bəli, və bomba üzərində yapışırsa, deməli taxtalı köyə getdi. Yəni bu qədər sadə və bu qədər izini ala bilirik. Və bunu mən güclü maslarda da sizlə paylaşacağım. Yəni çox əfsanə bir karakterdir də, yəni o dərəcədə. Və burada biz ultimizi ataq. Bunun bu arada hiper şarjda güclüdür. Yəni 2 ultini birdən atır. Və bəli, birinci yer olduq, möhtəşəm, qəşəng gedirik. Və bir də mən özüm uduzacam qəsdən. Çünki bunun bir dənə uduzma animasyonu da görək. Görək Squeak orada necə görünür. Mən bundan oyuna girdim yenə təzədən. Görüm ölə bilsəm öləcəm. Sadəcə oynayır yenə. İstəmirəm bu da. Zaten bu karakter də güclüdür, ünvanından görünür. Yəni oynayandır. Bu da təzə açıb bizim kimi Spike'ı. Görək ölə bilirik bunlara. Çətin ölək, Spike imkan verməyəcək bizə. Ay Spike, bir dənə qoymalım. Burada ölək. Bəzən istəyirik ki, takım arkadaşlarımız zəif olsun, güclü olurlar. Bəzən istəyirik güclü olsun, zəif olurlar. Eybi yox, bu oyundur da. Biraz zəif oynayacağım ki, görək uduza bilsə uduzaq.
Spike qəşəng. Edgar öldürdü və burada da bir birincilik. Mən onda tək hesablaşmağa girəcəm. Və tək hesablaşmağı seçdim və getdi Squeak'lə. Görək başımıza nə gəlir. Bu arada bilməyənlər kanala abunə olun, bir dənə like atın ki, yeni videolar gəlsin. Bu arada Brawl Pass'imiz var bizim. Onu sizə deyim ki, 50 kadem olsun açacağıq və içindən həqiqətən bir gözəl karakter çıxacağına əminəm. Həqiqətən mən çox kit istəyirəm. Görüm, yəni inşallah çıxar. Sizə də videonu izləməyi tövsiyə edirəm və biz də çalışırıq ki, Azərbaycanda Brawl Stars'ı inkişaf elətdirək. Və burada Melody var. Melody'yə ölə bilsək. Ölürük, az qalıb. Bəli, öldük. Görək bunun ucuma animasyonu necədir, sizlərə göstərək. Və yəni çox şirin görünür də, yəni Squeak elə bir karakterdir ki, yəni nə bilim, məncə hamı bəyənməlidir Squeak'i. Bu qədər. Və kanalın mən ID-sini də göstərim. Yəni bu arada bizə istek atmaq istəyirsə atıb oynaya bilərsiniz və ya 1000 kupaya kasmaq istəyirsə, çətindirsə, takım arkadaşlar çətin gəlirsə sizə kömək eləyə bilərik. Bu günlük video bu qədər. Bəyənib like atmağı unutmayın. Yeni videolarda görüşənə qədər. Sağ olun.